Azərbaycan Dövlət Aqrar Universitetində Xocalı soyqırımının 27-ci il dönümü ilə əlaqədar tədbir keçilib. Tədbirdən əvvəl foyədə sərgilənən və Xocalı dəhşətlərini yaşadan rəsim əsərlərinə baxış olub. Sonra Xocalıda şəhid olan soydaşlarımızın xatirəsi yad edilib. Söz Azərbaycan Dövlət Aqrar Universitetinin rektoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Professor İbrahim Cəfərova verilib. Rektor bildirib ki, Xocalı faciəsi 200 ildən çox müddətdə təcavüzkar erməni millətçilərinin xalqımıza qarşı apardığı etnik təmizləmə və soyqırımı siyasətinin qanlı səhvəsidir. Artıq bu qanlı faciədən 27 il ötür. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan Silahlı Qüvvələri Xocalı şəhərinə hücuma keçib. Bütün beynəlxalq hüquq, o cümlədən beynəlxalq humanitar hüquq normalarını pozaraq ora zirehli texnika yeridib, şəhərin dinç əhalisinə misli görünməmiş qəddarlıqla divan tutublar. Ermənistan Silahlı Qüvvələrinin mühasirəsində qalmış şəhər sakinlərindən 613-ü, o cümlədən 106 qadın, 63 uşaq və 70 qoca öldürülüb, 487 din sakin ağır yaralanıb. 1275 nəfər isə girov götürülüb. Biz bir qrup adamdan mən təşəbbüs göstərdim, agronomda dedim ki, 90-cı ildir səhvələndirəmsə, pul yığaq, gedək bir adama, bir cəmatla görüşək falan edək. Yığdıq nəmli bir az pul, parasından getdik, pazarı gələdik, onu elədik, getdik adamı. Mən adamda, icra hakimiyyətinin qabağında Kəkil Cahandan olan arvatların özünə əl qoymaqla, öz gönlümlə görmüşəm. Dedim bizə yemək gətməyin. Bu pulları verin BTR-ə tanka gəlsin bizi Ermənidən qorusun. İnsanlar bunu deyirdi. Hakimiyyət isə o onu ötürürdü, bu bunu ötürürdü. Çünki hakimiyyətsizliyim. Bu bir mənalı hakimiyyətsizliyidir. Xocalı da hakimiyyətsizliyin başında oldu. Bilirsiniz Xocalı hadisəsi baş verən gün Azərbaycan televiziyasında dedi. Adi bir atışma olubdu. Bir iki nəfər onlardan yaralanıb, bir iki nəfər də bizdən. İndi həmin sözdən ermənini Cəllat keçmiş ex-prezidenti tutubdu Sərxisyan. Deyir ki, bu faciəni bunlar özləri törətdilər. Bunlar deyir, baxın gelin deyir, televiziyaları götürün, artıq deyir, baxın görün. Biz orada heç eləməmişik, bu Azərbaycanlar özləri törətdilər. İctimai Elmlər və Multikulturalizm kafedrasının müəllimi Sevda Abdullayeva çıxışında soyqırımı tarixinə nəzər salıb, tədbir iştirakçılarına ətraflı məlumatlar çatdırıb. Xocalıya ədalət kampaniyası çərçivəsində gerçəkləşdirilən tədbirlərdən danışan məruzəçi onu da əlavə edib ki, görülən işlərin nəticəsi olaraq dünyanın bir sıra ölkələrində bu soyqırımla bağlı müvafiq qərarlar qəbul edilsə də, bəşəriyyət əleyhinə bu cür ağır cinayətə beynəlxalq miqyasda hələ hüquqi qiymət verilməyib. Universitetin tərbiyə işləri üzrə prorektoru Ayda Qasımovanın təşkilatçılığı ilə təqdim olunan ədəbi bədii kompozisiya tədbir iştirakçılarını sanki o müthiş gecəyə qaytarıb. Tələbələrin söylədiyi şeirlər hamını duyğulandırıb. Bir kəsə çatmadı səsin Xocalı, od yağdı, el düşdü küyə, təşvişə, nalələr, fəryadlar dirəndə əlişə, Allah da baxmadı bu haqsız işə, titrədik biz əsin-əsin Xocalı. Uyuyan kəsləri yuxudan ayırt, qəlbimdə alışan həsrəti soyurt. Qayıt, sən yenidən özünə qayıt. Bu sevinç qoy olsun, bəsim Xocalı. Bu sevinç qoy olsun, bəsim Xocalı. Cəbri Məmmədov, İlham Məmməzadə, Nazır Quliyev, Səs TV, Gəncəb.